media haqqında olan qanun layihəsidir. Yeni qanun layihəsindən söhbət gedir. Nə ilə fərqlənəcək? Sözü gedən qanun layihəsində ümumilikdə bir media reyestri yaradılacaq. Və jurnalistlər həmin sözü gedən reyestrdən keçərək vahid jurnalist vəsiqəsini əldə edə biləcəklər. Əgər vahid jurnalist vəsiqəsinə maliksənsə, o zaman sən müxtəlif imtiyazlardan, güzəşlərdən yararlana biləcəksən. Nə kimi imtiyaz və güzəşlərdən söhbət gelir? Bax, hələ az sonra ətraflı bununla da tanış olacaq. Amma işdir şayəti, birdən əgər belə bir imkana malik olmasan, vəsiqən yoxdursa, o deməkdir ki, sən jurnalist fəaliyyəti ilə məşğul olmayacaqsan. Yəni, müxtəlif burada istiqamətlər var. Gəlin, ümumilikdə eyni zamanda media sahəsində olan, yəni boşluqların aradan qaldırılmasına da ən əsas məsələlərdən biri reket jurnalistikası ilə mübarizədir ki, bu qanun da özündə ittifa etdiyi müddəalarda sözü gedən məsələ. Yeni media haqqında qanun layihəsinə görə jurnalistlər media reyestrindən keçəcək və onlara vahid vəsiqələr veriləcək. Media reyestrinə daxil edilmiş jurnalistlərə vahid jurnalist vəsiqəsinin təqdim olunması könüllülük prinsipi əsasında həyata keçiriləcək. Jurnalist vəsiqəsi verilmiş şəxslərin bəzi imtiyazları olacaq. Bu, həm də reket jurnalistlərlə mübarizədə əhəmiyyətli rol oynayacaq. Copy-paste jurnalistikasının təkcə məzmun kontent deyil, eyni zamanda intellektual mülkiyyət məhsullarının açıq-aşkar uğurluğuna aid ediləcək informasiyadan istifadənin qaydaları layihədə əksini tapıb. Bir tərəfdən, hər hansı media subyekti digərinin informasiya və proqramlarına istinad etmək üçün abunəlik və müqavilə bağlamalıdır. Digər tərəfdən, münasibətlər hüquqi çərçivədə deyilsə, o zaman başqa media orqanlarının informasiyasının üçdə birindən çox olmayan hissəsindən istifadə hüququ var. Əlbəttə, burada müxtəlif yanaşmalar ola bilər. Lakin uyğun formul hazırda bundan ibarət. Media qurumlarına 5 il müddətində vergi güzəşlərinin tətbiqi də gözlənilir. Həmçinin media subyektlərinin güzəşdə kreditlərdən yararlana bilməsi imkanı da nəzərdə tutulur. Yeni qanun layihəsi media sahəsində fikir müxtəlifliyi və fəaliyyət azadlığını təmin etməyə, hər kəsin informasiya ilə təmin olunması üçün şərait yaratmağa, media subyektlərinin və jurnalistlərin fəaliyyətini stimullaşdırmağa şərait yaradacaq. Reyestr daxil edilmiş media subyektlərinə media reyestri tərəfindən müvafiq şəraitlətmənin verilməsi təmin olunacaqdır. Reyestrin təşkili həm də güzəşt və imtiyazların tətbiq ola biləcəyi media subyektlərinin və jurnalistlərin dairəsinin müəyyənləşdirilməsi yolu ilə onların inkişafının dəstək layihələrinin iqtisadi və hüquq əsaslandırılmasını formalaşdırmağa imkan verəcəkdir. Belə ki, dağınıq və səbələnmiş məlumatlar medianın inkişafının dəstək layihələrinin həyata keçirilməsinə və bu istiqamətdə səmərəli fəaliyyətin təşkil edilməsinə mane olmaqdadır. Məhz bu yolla media subyektləri qanunla müəyyən edilmiş statusdan yararlanan, öz fəaliyyəti ilə bağlı bir çox istiqamətlərdə sadələşdirilmiş prosedurlardan istifadə edə, habelə hüquqlarının müdafiəsinin daha effektiv şəkildə həyata keçirilməsinə nail ola biləcəklər. Qanun layihəsində ümumxalq hüzün, anım və matəm günlərində audiovizual yayımçının vəzifələri və audiovizual yayıma dair tələblər formalaşır. Layihəyə əsasən, həmin günlərdə audiovizual yayıma dair müəyyən olunan tələblər pozularsa, yayım şuranın qərarı ilə 24 saat müddətinə dək müvəqqəti dayandırılacaq. Aysman Aslanova, Zaur Dadaşov, Tələ Səhər.